إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Və qardaş sual verir ki, bəziləri öz yan yörəsini adil qardaşa qulaq asmaqdan çəkindirirlər. Sizcə onların belə etməyə haqqı varmı? Yəni, əlbəttə, yəni, qulaq asın. Kimisə dinində, elmində faydalı bilirsinizsə və dinində və elmində etibarlı bilirsinizsə, qulaq asın və elminizi götürün. O ki, qaldı kimsə tələbələr barəsində dəlilsiz, sübutsuz və yaxud da ki, nəfsinə tabi olaraq nəsə danışırsa, yəni bunlara məhəl qoymayın və siz elminizi tələb eləyin və nə qədər ki, insan sələfi mənhəcinə müvafiqdir, yəni kim olursa olsun, burada fərqi yoxdur. Nə qədər ki, insanın etiqadı salamatdır, nə qədər ki, insanın mənhəci salamatdır, sələfi mənhəcinə müxalif olan bir şey yoxdur və elminizi götürün. Və kimsə əgər yəni danışırsa, bunlar hamısı yəni dəfələrlə də görmüşük ki, dəlilsiz, sübutsuz istər yəni adil qardaş barəsində olsun, istər digər kimsələr barəsində, yəni dəlilsiz, sübutsuz və bəzən də Allah qorusun havaya tabi olaraq deyilən sözlər olur və bunlar əlbəttə ki insan üçün qiyamət günü yəni təhlükəlidir. İnsan bir kimsə barəsində nəsə deyir, amma yəni onun heç bir dəlili, sübutu yoxdur və belə insanlara məhəl qoymayın və dinində, elmində etibar elədiyiniz mötəbərli kimsələrdir, salamat olan kimsələrdir, əqidəsi və mənhəci salamat olan kimsədir, sələfdir, sələfə tabi olub hər bir sözündə və əməlində və bu kimsədən yəni elminizi götürün. Allah subhanahu taala bizləri daima haqq üzərində sabit eləsin. Allah subhanahu taala bizləri batildən və batil əhlindən uzaq eləsin. Allah subhanahu taala bizləri fitnədən, fitnə əhlindən qorusun. Amin. Subhanaka Allahumma və bihamdik. Əşhədu ən la ilaha illa ənt. أستغفرك وأتوب إليك